7-dir. Aha. Всё. Всё, bəli. E, deməli 2-dir, 3-dür, 1-də 7-dir. Fisoları da bir-birinə vuracağıq. Neçəniyəcək? 2 * 3 = 6. 6 * 49. 2 * 3 * 7 = 6. 6-nı 7-yə vura necə eləyirik? 42 42 izlədik. Bəli, aha. Deməli, əbu bu nə olacaq bu rəqəmin? Bu 2 ədədi 42. 42, bəli. Aha, indi keçdik B variantına. Ee 2 2^3 * 3^3 * 7^3 * 11^3 * 19 = Ee mənim də dəyişməyəcək də. 2-lərin üstünə xətt çəkirəm. Bəli. Postu baxın, burada qüvvət qüvvət kəsmisə, siz dəsə. Mənim, Mənim, mən elə məndə də səhv etmişdim, xəbərim yoxdu. Tamam. Murad siz keçin. Keçməm. Keçməmisiz? Tamam. Ə e, Deməli, burada bir nədir? Məsələn, 2 üstü 3 yazılıbsa, bu o deməkdir ki, 2-ni 3 dəfə özünə vurmaq deməkdir. Əgər 2 üstü Mən bilirəm amma özüm. Aha, tamam. 2 üstü 2 iki yazılıbsa, 2-ni 2 iki dəfə özünə vurmaq deməkdir. Ya da 7 üstü 3 yazılıbsa, 7-ni 3 dəfə özünə vurmaq deməkdir. 19 üsti 3 yazılsa 19-u 3 dəfə özünə vurmaq deməkdir. İndi baxın burda necə eləyəcəyik? Deməli, bir dəqiqə mən bunu silim. Aha, burda deməli, eee baxın birincisi də 2 üsti 3-dür, o biri də 2 üsti 2-dir eləmi? Bəli. Deməli, aha, deməli necə eləyirik? Burda 2 iki üsti 2-nin üstündən xətt çəkirik. Bu tərəfdə də 2 üsti 3-ün üstünə xətt çəkirik amma eee Yadımızdasınız ki, sadəcə bizə 2 üstü 2-yən ki, eee, deməli aşağıda yazaq ki, əbov bərabərdir 2 üstü 2. İkisində də eyni olan sadəcə 2 üstü 2-də eləmi? Bəli, başa düşdünüz? Aha. 2 üstü 2-ni yazırıq. Əbov bərabərdir 2 üstü 2. Sonra vurulsun. İndi gəldik 3-ə. 3-sən hansını götürəcəksizcə? Eğer rəqəmin üstünde hiç ne yazılmıyorsa, <laughs> bu demek ki, məsələn, 3 üstü 1 de o. Yəni ki, 3'ün sadece özüdür. Aha, Aynen, mesela, Benim, burada 2 uh, vur 2 uh, vur 3 vur 11 11 vur 11 ə, sonra təzədən vur 19. Elə olar? Bən düzdür. Bən düz. Aha. Ə, deməli necə elədik? Ə, deməli baxın birincisində də deməli 2 üstü hə? 3 yazılmışdı, o birində də 2 üstü 2 idi, hə? 2 üstü 3-nə 2 üstü 2-nin nə də onun adı? Ən kiçiyi, yəni hansını götürməliyik? İkisində də yəni o olan 2 iki üstü 2-ni götürməliyik də, elə deyil? Süpa. Bəli. Bəli mənim. Tamam. Onu yazdıq. Sonra 3-lə 3 üç üstü 2-dən hansını götürməliyik? 3 üstəcə. Iki. Aha, ikisində də yəni ki olan İkisində də olan hansıdır? Səndə 3-ü yoxsa 3 üstü 2-dir? Mən bir baxım deyirəm. Aha. 3-lük o deməkdir ki, yəni 3-dən orada 2 dənə var, amma bu birində isə 1 bir dənə var. Biz də ikisində də ortaq olanı götürməliyik. Hansını? Mənim yox götürmür. Niyə? Mən çünki burada bir dənədir, orada 3 dənə. Eee, burada 1 dənədir, orada 2 dənədir. 3-lük nə deməkdir? Yəni 3 bu 3 deməkdir. Elə deyil. Burada 1 dənədir, burada isə 2 iki dənədir. İkisində də ortaq olan neçə də nə olacaq? İkisində də doğrusu... ortaq olum. Aha. Birində 3'dür, birində 3'dür, 2-dir. Hə. Aha, hansını götürməliyik? Müəllim bir dənə şu 2-ni niyə? Mən 3 Bəli, sadəcə tək tək 3-ü götürəcəyik də, çünki Ə, bu tərəfdə 1 dənə 3'dür, bu tərəfdə isə 2 dənə 3'dür. Bizə də ikisində də olan olanı götürməliyik. İkisində də ortaq olanı. Bəli. Deməli sadəcə 3-ün birini götürəcək. Deyilə dəil? Bəli. Tamam. Deməli əbovumuz necə oldu? 2 üstü 2 vur 3. Aha, sonra və vur nə? Bəli. Sonra hansı rəqəm gəlir? Ortak olan. İkisində də olan. Eee Oh. Vur 11. Tamam. Vur 11. Bir de bir de eee şu pansiyon bir den de denen. 7 üstü 3'ü götürecek sence? Ben 7 üstü 3'ü götürecek. Niye? 7 üstü 3 öbüründe ben var. 7 üstü 3 öbürü hasillerde var. 7. Hı. Aha, yoxdur. Deməli, onu götürməyəcək də. Ortaq deyillər, xona görə 7 üstü 3-ü ümumiyyətlə 7-ni götürməyəcək. Niyə? Çünki bu biri vədən sonraki hasillərdə yoxdur ümumiyyətlə 7- ilə bağlı olan heç nə. Hı. Tamam. Deməli, 7-ni götürmədik. Sonra 11 üstü 2. 11 üstü 2. Aha. Əlbəttə, bu sual 6-cı tapşırığa baxırsan, 6-ncının B variantına. Bəli. Hə, 11^2 bu tərəfdə var V-dən sonraki hasillərdən. 11^2 var. Aha. Eee, indi sənəcə hansını ne? Inn... İndi bu nə üçün... yazırıq? Əbə olaraq Mən potracik. Tamam. Neçənə götürəcək ki, yəni? 11-ləri burda yuxarıda da 11 üstü 2 var, aşağıda da. Yuxarığa şadəndə sağ-sol demək istəyirsən də de, yəqin ki, evet. hə? Mən alt-altə yazmayacam, ona görə də. Alt-altə yazmısan, aha, tamam, yaxşı. E, tam, ne, də də, aha, ikisində də 11 üstü 2 olduğuna görə, e, elə 11 üstü 2-nin özünü götürəcək, hə? Bəli. Tamam. Sonra gəldi ki 19-a, 19-dan hansını götürəcək səncə? Birində 19-da, o birində neçədir? 11-in, o birində 19^3-dür. İndi səncə hansı Yox yoxdur? deyə götürmürük. Tamam, 19^3 yoxdur, amma 19^3 ümumiyyətlə nə deməkdir, Span? Yəni 3 də 19 demək. Ayso, bəs bu tərəfdən ne neçədən 19-dur? Bir dənə. Ay sağ ol. Deməli birində 1 bir dənə, birində 3 dənədir. İndi biz ikisində də ortaq olan neçədə nədir? 4 dənə. İkisində də ortaq olan, ortaq, yəni eyni şey olan neçədə nədir? Hım, birində 1 bir dənə, birində 3 dənədir. İkisində də ortaq olan neçədə nə olacaq səncə? Mənim 2 dənə. Niyə 2 dənə axı? Birində 1 bir dənədir, birində 3 dənədir. 1 dənə deyil, span. İkisində də orta olum. İkisində də orta olum, 1 dənə deyil, elə deyil. Birində 1 bir dənədir, birində 3 dənədir. İkisində də orta olan sadəcə 1.19. Deyil elə deyil? Bəli. Tamam. Eee indi abobumuz tam şəkildə necə oldu indi? Yazdığın özündə qeyd etdin, əbubu. Yox, təzə başladdım. Yox, mənim təzə başlayıram. Tamam. Onda necə oldu indi Əbubun son ıı, variantı necə oldu? Çivur. Aha. 11, 11-lərdən yəni. Bir də 19. Necədir? Mən burda 2-lər başlıqda dedik var, onları götürdük. Ondan sonra 11-lər on yuxarıda 2-dən tamam. 11. Bir, bir dəqiqə, neçədən 2-ni götürdük? 1 dənə. Niyə 1 bir dənə? Birində 2 üstü. Eee. Mən başlığı götürmürük də. Götürürük də. Tam birində 2 üstü 3-dür, birində 2 iki üstü 2-dir. İkisində də ortaq olan neçədən 2-dir? 2^2 Aysa 2 dənə 2-dir. Deməli 2 e, 2 iki üstü 2-ni götürükdə oqtaq olan elə deyil? Bəli. Bə, tam 2 üstü 2. Aha, bu sonra nə, nəyə vurduq? Vurduq məncə 11 üstə 2. 11-dən əvvəl gəlir. Tamam, 11-dən əvvəldə... Və... Tamam, 11 əvvəldə var axı hansısa rəqəm. Mənim 7. 7 var ikisində də. 3 çaxdım mənim 3-ü. Tamam, 3 üç, 3-ün üç, üstündə ə, hansı gücün olacaq, yoxsa olmayacaq? Olmayacaq. Olmayacaq. Aha, düzdür. <coughs> Sonra? Bunu keçirirəm 11-lərə. Aha. 11 11'de 11 üstü 2 iki, her ikisinde olduğuna göre olur 2'den 11. Ay sağ ol. Aha sonra? Ona da 19'da da 19 bir denedi yukarıda. E, yukarıda diyelim de birincide. Anda, bir denedi. Bir denedi. Verden sonra da 3'ün olduğuna göre burada da 2 denedi. Vay vay İki 2 deneni ya birinde... Bir dənə də birində 3 dənədir. Ortak olan neçə dənədir? İkisində də ortaq olan. Birində 1 bir dənə, birində 3 dənədir. 4 dənə. 4 dənə yəspanın birində 1 bir dənə, birində 3. Bax, birində sadəcə 19dur, birində 19 vur, 19 vur 19 vur 19. İkisində də ortaq olan hansı hansı olacaq səncə? Neçədən 19 olacaq? İkisində də sadə eyni olan. Mənim bir dənə? Bəli, bir dənə. Aha. E, i̇ndi e, əbovumuz deməli necə oldu? 2 üstü 2 v 3. 2 üstü 2 nə deməkdir ümumiyyətlə? Yəni 2 dəyər ki. Bəli, 2 v 2 deməkdir. Yəni deməli əbovumuz necə olacaq? 2 v 2 v 3 v 11 v 11 v 19. İndi bunun da cevabı ne için olacaksa onu e, ya kalkülüatörle ya da böyle elinden hesaplayıp onu yazarsın. Tamam. Şimdi üçüncüye keçək.